Bugün 13 saylı tam orta məktəbdə Azərbaycan Respublikası Prezidenti yanında Bilik Fondu, Azərbaycan Universiteti və Səs Media Qrupun təşkilatçılığı ilə Xocalı soyqırımının 25-ci il dönümünə həsr edilmiş anım tədbiri keçirilib. Tədbir başlamazdan öncə məktəbin foyesində Xocalıya həsr edilmiş rəsm əsərlərinə baxış keçirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Bundan sonra faciə qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Mərasimi açan 13 saylı tam orta məktəbin direktoru Yaqut Sadıqova qeyd edib ki, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə baş verən Xocalı soyqırımı bəşər tarixində ən qanlı faciələrdən biridir. Yaqut Sadıqova ümumili lider Heydər Əliyevin hakimiyyətə gəlişi və müdrik siyasəti nəticəsində qanlı faciəyə hüquqi siyasi qiymət verildiyini vurğulayıb. O gəncləri ərazi bütövlüyümüzün bərpa edilməsi və torpaqlarımızın erməni işğalından azad olunması naminə sıx birliyə, həmrəyliyə, sosial şəbəkələrdə fəallıqlarını daha da genişləndirməyə çağırıb. Qeyd edilib ki, dünyanın sülhsevər insanları, sivil dövlətləri, nüfuzlu beynəlxalq təşkilatları, beynəlxalq ictimaiyyət bu acı həqiqətləri bilməli, insanlığa qarşı törədilən bu cinayət öz hüquqi qiymətini almalıdır. Sonra Azərbaycan Universitetinin professoru Qabil Əliyevin soyqırımı ilə bağlı fikirləri dinlənilib. O bildirib ki, 1992-ci ildə fevralın 25-dən 26-sına keçən gecə amansız cinayətə rəvac vermiş ermənilər qəddar və qanıçan millət olduqlarını bir daha təsdiq etdilər. Məqsəd bütövlükdə bəşəriyyətin gözünü qorxutmaq olub, erməni terrorizmi dünyanı bu yolla ram etməyə çalışıb. Lakin hiləgər və məkirli düşmən bu yolla istəyinə nail ola bilmədi. Xocalının qəhrəman və fədakar insanları düşmən qarşısında mənən sınmadılar, sona dək vuruşaraq vətənə sədaqət nümunəsi, rəşadət və igidlik göstərdilər. Daha sonra Azərbaycan Universitetinin sifarişi ilə Səs İnternet Televiziyasının hazırladığı film nümayiş etdirilib. Sonda Azərbaycan Universiteti və 13 saylı tam orta məktəbin şagirdlərinin hazırladığı fəryad kompozisiyası və Xocalı səhnəci nümayiş etdirilib. Şalə Bayramlı, Cehun Rasimoğlu, Orxan Elxanlı, Səs TV.